Az News kanalına xoş gəldiniz. Yeni bir video ilə qarşınızdayıq. Kimdir rubrikamızda bu dəfə aktyor və rejissor Kəğan Əmim haqqında danışacağıq. Kimdir rubrikamızın əvvəlki videolarına baxmaq üçün Az News kanalının playlistlər səhifəsindən Kimdir playlistini klikləyin. Videoya başlamazdan əvvəl kanalımıza yeni gələn izləyicilərdən Az News kanalına abunə olaraq bizə dəstək olmalarını xahiş edirik. Xoş izləmələr. Kənan M. tam adı ilə desək Kənan Mahmudov 17 may 1976-cı ildə Naxtəvanı da dünyaya gəlib. 45 yaşındadır. Buğa bürcündəndir. 14 yaşında olarkən Kokteyl adlı jurnal vasitəsilə Azərbaycan Dövlət Mədəniyyət İnstitutu Universitetinə məktub göndərib. 1993-cü ildə askərliyə yollanıb. Hərbi xidməti başa vurduqdan sonra Azərbaycan Dövlət Mədəniyyət İnstitutu Universitetinin Rejissorluq ixtisasına qəbul olunub. Burada Azərbaycanın dəyərli sənətçilərindən Rasim Balayev, Məlik Dadaşov və Şəfiqə Məmmədovdan dərslər alıb. Kənan Əmmə ilk dəfə aktyor kimi çıxış etməyi Rövşən İsaq təklif edib. Daha sonra Elxan Cəfərov, Aqil Əmquliyev və Eldar Quliyev. Onu öz çəkdikləri filmlərə dəvət ediblər. Kənan Əmm ilk dəfə rejissor olaraq Ləkka adlı serialı çəkib. Həmin serialda özü də aktyor kimi iştirak edib. Son olaraq 2021-ci ilin əvvəlində yayımlanmağa başlayan Qayıdış adlı serialın ssenariyyə müəllifi olub. Kanal M-in bu yaxınlarda yeni bir serialın üzərində çalışdığını və gələcək mövsümdə serialı tamaşaçılara təqdim edəcəyini söyləyib. 2015-ci ildə rejisoru olduğu, həm də baş rollarını Pərvin Əbiyevova və Fərdi Xudaverdiyevlə bölüşdüyü böyük səskiyə səbəb olan Gecə qonaq filmini təqdim edib. Təماشaçılar tərəfindən çox sevilən filmin ikinci hissəsini, yəni Gecə qonaqı 2 filmi 2017-ci ildə şəkiliz görüb. 2010-cu ildən filmlər çəkməyə başlayan Kənan Əmim Əlavə təsir, Ay brilyant, Dəmir qazan, Tərbiyənin qeyilləri filmlərinin rejisyorudur. Aktyorluq qabiliyyəti ilə qardaş ölkə Türkiyədəki rejissorların diqqətini cəlb edə bilib və 2018-ci ildə Fox tele kanalında yayımlanan reytinq rekordları qran savaşçı serialında şəkilmək üçün dəvət alıb. Savaşçı serialının 40 seriyasında iştirak edən Kənan Əməm yüzbaşı Bəxtiyar obrazını canlandırıb. Kənan Əməm aktyor və rejissorluq fəaliyyəti ilə yanaşı idmanla da yaxından maraqlanır. Kickboxing və tekvando ilə məşğul olan aktyor boş vaxtlarında futbol və basketbol oynamağı sevir. Kəğan Mahmudov 2008-ci ildə müğənnə Aygun Şükürova ilə əlaqətu qurub Onların Hüseyn, Fatimə və Zəynəb adlı üç övladı var. Əziz izləyicilər, videomuzu bəyəndinizsə bəyən düyməsinə basmağı və yeni videolarımızdan daha tez xəbərdar olmaq üçün Azdiz kanalına abunə olaraq bildirişləri açmağı unutmayın. Gələcək videolarımızın hansı mövzuda olmasını istəyirsinizsə, rəy bölməsində öz fikirlərinizi bizimlə bölüşə bilərsiniz. Yeni videolarda görüşmək diləyi ilə sağ olun.